2022-ci il Dünya Kubokunun seçmə mərhələsi çərçivəsində İran və Kamboca arasında keçirilən futbol oyununda 3500-ə yaxın qadın iştirak edib. Tehranın Azadi stadionunda baş tutan qarşılaşma İranın 14-0 hesablı qələbəsi ilə başa çatıb. C qrupunda İran komandası 2 oyunun nəticəsinə görə 6 xalla 1-ci yerdə qərarlaşıb. Xatırladaq ki, İranda 1979-cu il İslam inqilabından sonra qadınlara kişilərin iştirak etdiyi idman yarışlarına arenadan baxmaq qadağan edilmişdi. FIFA uzun müddət idi ki, İran hökumətindən bu məhdudiyyətin aradan qaldırılmasını tələb edirdi.